Türkiyə mediası Günel Zeynalovanın iş adamı Reza Zarrab'la barışdığını iddia edib. Bununla ikinci sayfa proqramında danışılıb. Aparıcılar Müqə və Gülşən ad çəkmədən bir müğənninin keçmiş sevgilisi ilə barışdığını, onunla Miami-də gizlicə görüşdüyünü, paylaşımlarında da R hərfi yazdığını bildirib. Həmin Simanın ötən günlərdə Miami-də istirahət edən və bir postunda R hərfi yazan Günel olduğu iddia edilib. Qeyd edək ki, Günel ilə Reza illər öncə nişanlı olub, lakin iş adamı Zeynalovaya Ebru Gündeşlə xəyanət edib.